Futbol üzrə UEFA Avropa Ligası yarışlarının play-off mərhələsinin cavab oyunları çərçivəsində Bakının Neftçi klubu Kiprin Apoel komandasının qonağı olub. Azərbaycan çempionu çoxlarının da gözləmədiyi uğura imza attı. Nikosiyadakı GCP Stadium'da keçirilən görüş kifayət qədər maraqlı alandı. Artıq ilk dəqiqələrdən təşəbbüsü ələ keçirən Azərbaycan komandası 22-ci dəqiqədə Cavid İmamverdiyevin qolu sayəsində hesabı açdı. 8 dəqiqə sonra isə flagmanın heyətində Julius Vobay fərqi 2 topa çatdırdı. Kipriyotlar yalnız birinci hissənin sonunda hesab arasında fərqi azalda bildilər. Lakin ikinci hissədə Neftçinin heyətində Flavinho daha bir top vuraraq komandasının qələbəsini rəsmiləşdirdi. Bu qələbə ilə Neftçi Azərbaycan futbol tarixində ilk dəfə UEFA Avropa Ligası yarışlarının qrup mərhələsində iştirak hüququ qazandı.